Artık fermerlerin kartlarına subsidiyaların çözülmesine start verilir. Ötən həftənin sonundan başlayarak 30 minden artık fermerin fermer kartlarına 10 milyon 565 bin manat subsidiya çözülüb. Subsidiyaların çözülmesi mərhələli şəkildə devam edir. Bildiğiniz kimi 2020-ci ildən başlayarak kənd təsarrufatı üzrə subsidiyalar artık elektron sistem üzerinden verilir və əvvəlki dövrlərdən fərqli olarak ilin sonunda deyil, ilin əvvəlində verilir. Və bu sistemin tətbiq olması da məqsəd ondan ibarətdir ki, təsarrufat ilinin əvvəlində fermerlər təsarrufat xərclərinin bir hissəsini qarşılaya bilsinlər. Və bu məqsədlə elektron kənd təsarrufatı informasiya sisteminin tətbiq olunur və sistemdə bugünə qədər ölkə üzrə 472 mindən artıq fermer qeydiyyatdan keçib. Bunların bir hissəsi payızlıq əkinləri bəyan ediblər. Yəni, taxıl əkən, yonca əkən, arpa əkən fermerlər şəxsi kabinetlərinə daxil olaraq hansı məhsulu, hansı ərazidə əkdiklərini qeyd ediblər və artıq dekabr ayından başlayaraq biz bu məlumatların yoxlanılmasını həyata keçiririk və yoxlanılmış fermerlər məlumatlar ki, o məlumatlar ki, yoxlanılıb, bu torpaq məlumatlarıdır, bu bəyan məlumatlardır. Məlumatlar yoxlandıqdan sonra həmin fermerlərin adına fermer kartı sifariş edilir. Fermerlərə müraciət edir ki, Kapital Bank'ın bölmələrinə yaxınlaşıb fermer kartlarını götürsünlər. Və artıq məlumatları təsdiqlənmiş yoxlamadan keçmiş fermerlərə subsidiyaların ilk tranşı köçürülüb və mart ayının 20-sinə qədər, Novruz bayramına qədər digər məbləğlərində köçürülməsi nəzərdə tutulur.